Son illər Azərbaycanda ipəkçilik inkişaf etməkdədir. İpəkçiliklə məşğul olan rayonların sayı da artır. Sözsüz ki, ipəkçiliyin mərkəzi Şəki olaraq qalır. Artıq bu rayonda ipək qurdunun kümçülərə paylanması prosesi gedir. Bizimlə canlı bağlantıda olan əməkdaşımız Rasim İslanov bu barədə məlumat verəcək. Buyurun, Rasim, ipək qurdunun paylanması zamanı hansı prinsiplərə üstünlük verilir? Yəni, istənilən şəxs müraciət edə bilərmi? Salam Aysel, biz sizi Şəkidən salamlayırıq. Azərbaycanın İpəkçilik Mərkəzi Şəkidən salamlayırıq. Qeyd edeyim ki, bugün aqrar sektorda İpəkçilik inkişafı ilə bağlı bir sıra layihələr həyata keçirilir. Eyni zamanda dövlət proqramları icra olunmaqdadır. İpəkçilik mərkəzi olaraq Şəki olsa da İpək qurdunun yetişdirilməsi Qax rayonunda həyata keçirilir. 2 il bundan qabaq rayonda ən müasir texniki avadanlıqlar təchiz olunan, laboratoriyalar təchiz olunan ipəkçilik damazlıq stansiyası fəaliyyətə başlayıb və bu mərkəz nəinki Azərbaycanda, hətta Qafqazda öz unikallığı ilə seçilir. Bugün Qax rayonunda İpək qurdunun paylanması mərasimi keçirildi və burada Kənd Təsərrüfatı Naziri İnan Kərimov da iştirak elədi. Nazir proseslərlə yaxından tanış oldu, həmçinin fermerlərlə görüşdü, onları qayğıları ilə maraqlandı. Biz daha ətraflı məlumatı Kənd Təsərrüfatı Nazirliyinin şöbə müdürü Vüqar Hüseynovdan almağa çalışacağıq. O da bugünkü proseslərdə iştirak eləyib. Vüqar müəllim, zəhmət olmasa deyərdiniz, bütün fəaliyyətlərdə olduğu kimi baramaçılıqda və ipəkçilikdə də bir zamanlar durğunluq var idi. Hazırda proses nə yerdədir? Təşəkkür edirəm. Bu günləri əslində baramaçılıq özünün yenidən intibah dövrünü yaşayır. Təkcə ötən illərin hər il istehsal olunan baramanın həcminə nəzər salsaq, bir artan dinamika müşahidə edirik. Ötən il baramaçılığın inkişafına dair dövlət proqramı qəbul olunduqdan bu yana rekord həcmdə ölkədə barama istehsal olunmuşdu və ilk dəfə olaraq Azərbaycanda eksperiment şəraitdə bir mövsümdə 2 dəfə barama istehsalı həyata keçirilmişdi və bu ildən də gözləntilərimiz çoxdur. Bu günləri biz qeyd etdiyiniz Qax damazlıq ipəkçilik stansiyasında 20 min qutu hibrid ipək qurdu toxumunu, sənaye toxumunu kümçülərə paylama prosesində iştirak etdik. Prosesə start verildi. Artıq bugün 8 rayon üzrə bölgə aparıldı və mayın 5-nə qədər artıq inkubasiya dövrü başa çatdıqsa ipək qurdu toxumlarının rayonlara paylanması davam edəcək və ən önəmli hadisələrdən biri odur ki, ilk dəfədir ki, ipək qurdunun 25%, yəni 20 min qutunun 5 min qutusu, ümumilikdə 146 kiloqram barama toxumu, ipək qurdu toxumu Azərbaycanda məhz həmin stansiyada siz qeyd etdiyiniz laboratoriya şəraitində yetişdirilib hazırlanıbdır, yəni xaricdən gətirilməyibdir və növbəti illərdə bu həcm təbii ki, faiz olaraq da, həcm olaraq da artırılacaq. Aysel xanımın sualına gəldikdə hər kəs məşğul ola bilərmi? Təbii ki, barama yetişdiriciliyi ilə məşğul olacaq, hər kəsin məşğul olmaq haqqı vardır. Sadəcə burada iki tələb irəli sürülür. Bu tələb bir təcrübənin olmasıdır və ən əsası yem bazasının olmasıdır. Yəni, hər bir vətəndaş bu sahəyə maraq göstərə bilər, amma yem bazası olmazsa, yəni çəkil ağacları olmazsa, tut yarpağı olmazsa, artıq onun baramanı yetişdirməyə nadə olmur. Vüqar müəllim, bu sahənin inkişaf etdirilməsi üçün insanlar hansı formada işlərə cəlb olunur? Və təbii ki, bu könüllülük prinsipindəndir. Bilirsiniz ki, xüsusilə də bu zonada, Şəki Zaqatala zonasında baramaçılığın, ipəkçiliyin qədim tarixi var. Və burada hətta Sovet illərindən bəri, Sovet dövründən bəri ipəkçiliklə məşğul olmuş insanlar vardı. Və bu insanlar təbii ki, böyük təcrübə malikdir və ilk növbədə təcrübələr olduğu üçün bunlar ipək qurdunu götürürlər və digər tərəfdən istənilən şəxs, əgər doğrudan da bir yem bazasına malikdirsə və təcrübəsi vardırsa, hətta təcrübəsi olmasa belə biz bu ildən başlayaraq daimlərdə ipəkçi mütəxəssis olaraq ştata işçilər qəbul etmişik ki, ilk dəfə bu işdə məşğul olanlara köməkli eləcək. Həmin şəxslər daimə müraciət edirlər, təlimlərə cəlb olunurlar və adları siyahıya yazılır və o siyahı əsasında onlara da barama qurdu verir. Ən başlıcası bu prosesin başlaması ilə minlərlə işləyir açılır. Təbii ki, 5 mindən çox insan barama yetişdiriciliklə məşğul olur və barama ilə bağlı mən bir məsələni qeyd etmək istəyirəm ki, baramaçılıq Azərbaycanda kənd təsərrüfatının qısa dövrdə ən çox gəlir gətirən sahəsidir. Yəni, barama dövlət tərəfindən pulsuz verilir, tut dikləri pulsuz verilir. Bir qulluq prosesi, 40 gün ərzində qulluq prosesi kümçünün üzərinə düşür və o 40 gündən sonra məhsul yetişdikdən sonra həmin məhsul qapıdan
Azər İpək tərəfindən 4 manata kilogramı alınır və dövlət tələbi olaraq kümçəyə 5 manat subsidiya verir. Ümumilikdə 1 kilogram yetişdirib barama müqabilində kümçü 9 manat alır və ən gəlirli sahə və ən qısa dövrdə 40 gün ərzində kifayət qədər böyük gəlirlikdən bir sahədir. Təşəkkür edirəm. Asil, onu da diqqətinizə çatdırım ki, bugün Kənd Təsərrüfatı Naziri İlham Kərimov İpək qurdu toxumlarını payladıqdan sonra aqrar sektorun digər sahələri ilə də maraqlandı. Tütünçülük sahələrində oldu, taxıl sahələrində oldu, heyvandarlıqla bağlı sahələrdə oldu. Həmçinin Şəki İpək Mərkəzində də olmuşdur. Təşəkkür edirik sizə də, müsahibinizə də, hər ikinizə də ətraflı məlumata görə təşəkkür edirik. Paytaxtda özünü Güya Səhiyyə Nazirliyinin əməkdaşı kimi